Səfərbərlikdən tərxis edilmiş şəxslərin qəbulunun keçirilməsi, onların müraciətlərinə vaxtında və obyektiv baxılmasının təmin edilməsi məqsədi ilə Müdafiə Naziri General Polkovnik Zakir Həsənovun müvafiq əmri ilə yaradılan komissiya artıq fəaliyyətə başladı. Yanvar ayının 11-dən yaradılan komissiyada 2 gün ərzində 532, komissiyanın Füzuli rayonunda yerləşən səyyar qrupu tərəfindən isə 96 müraciətə baxılıb. Qeyd edək ki, Silahlı Qüvvələrin təlim-tədris mərkəzində fəaliyyət göstərən komissiyaya müraciət kifayət qədər çox idi. Qəbul prosesi isə sanitar-epidemioloji qaydalar nəzərə alınmaqla həyata keçirilir. Medalla bağlı. Bugün müraciət eləmişdim, elə qəbul elədilər. İnşallah həll olunacaq. Oğlum şəhid olub, onun telefonuna bağlı problem var, tapılmır, oyuna bağlı müraciət elədi. İndi yönləndirəcək bizi oralara, kömək olurlar, Allah kömək olsun. Çox sağ olsunlar ki, belə bir qurum yaradıblar, biz də gəlib öz dərdimizi deyə bilirik. Ali Baş Komandanın sərəncamı əsasında kimlər ki təltif olundu medal, yəni orada bizim adımız olmadı. Hansı ki biz də döyüşdə iştirak eləmişik, yəni. Yoxdur, ona görə müraciət eləmişik cənab polkovnik. Sağ olsun, qulaq asırlar bizə. Dinləyirlər dərdimizi, inşallah köməkli edəcəklərinə söz veriblər bizə. Müdafiə Nazirliyinin mətbuat katibi Anar Eyvazov qeyd etdi ki, son zamanlar səfərbərlikdən xidmətə çağırılmış və vətən müharibəsindən sonra tərxis edilmiş vətəndaşlarımızın bəziləri öz müraciətlərini sosial şəbəkələr vasitəsilə edirlər. Həmin müraciətlər anonim olduğundan biz onlara köməkli edə bilmirik. Biz onlara bir daha xatırladırıq ki, bu kimi məsələlərin həlli üçün, onları narahat edən hər hansı bir məsələnin həll olunması üçün onların mütləq qaydada bu komissiya, Silahlı Qüvvələrin Təlim-Tədris Mərkəzində fəaliyyət göstərən komissiya müraciət etmələri və lazımlı tədbirlərin görülməsi üçün bu komissiyadan yazılı qaydada və yaxud da şifahi qaydada müraciət etməli kifayət edir. Biz sosial şəbəkədə yayılan məlumatları bir daha qeyd etmək istəyirəm ki, bu məlumatlar Azərbaycan Müzəffər Azərbaycan ordusunun nüfuzunə xələl gətirir və eyni qaydada da düşmənin dəyirmanına su tökmək deməkdir. Qeyd edək ki, komissiya bazar günləri istisna olmaqla hər gün səhər saat 09:00-dan axşam saat 18:00-ədək Silahlı Qüvvələrin təlim-tədris mərkəzində fəaliyyət göstərəcək.